Rəfiqə Nəsirov, eləmi? Bizə Elgiz Əzləyənin aksiyasına qoşulan növbəti pasiyentimizdir. Həm belindən ayağına vuran ağrılar var, həm də diz oynayan ağrılar var. Yeməkdə çəkdirmiş ki, yeməkdə ciddi bir patoloji, yəni diz yırtığı səbəbində olan bir şeylər görünmür. Amma bel oynaqlarında osteoxondroza bağlı pozulmalar var. İnşallah onun blokadasını, yuvarlasını götürəcəyik. Bir də dizlərimizdə deyil, bir də dizimdə ağrı var desən, yeyəndə, pilləkən çıxıb düşənsən, oturub qalır. Ayağım şişir, ayağımın altına can vurur. Elə baxır, yeriyə biləm kağız, yenə evdə məcbur durur. Səhər yuxudan durdunuz, ev içində gəzdikcə bu ağrı azalır? Artır. Artır, gəzdikcə artır. Ondan bir gün sonra görüm yavaş-yavaş azalır. Səhərlər bir də yuxudan duranda bütün bədəndə ağrı var mı? Hər oynağın, çiynin, qolun, dirsəyin, hər yer. Çiynimdə oynağım səhər-səhər qılıncını ağrıyır. Hər iki dizində 3-cü, 4-cü dərəcə keçid artrozu inşallah burada da müalicəyə tabi olacaqlar görsə. Biz az öncə Nəsirə xanımın dizlərinə iynə vurduq. İndi isə belində olan problemlə bağlı müalicəmizi başlayırıq. Onun arasında 54-55 aralığında həm yüngül kanal darlığı var, ayağa gedən sinirdə sıxması var. Bu baxımdan 54-55 aralığında epidural steroid injeksiyası etmək məqsəd uyğunsaydı, inşallah bundan da düşünürəm ki, həm belində, həm də ayağına gedən ağrılarda azalmasını gözləyəcək.